Azərbaycanda çoxuşaqlı anaların pensiya güzəştləri ilə bağlı qanunvericilikdə dəyişiklik təklif olunub. Bölgə TV-nin məlumatına görə Milli Məclisin deputatı Əli Məsimli bildirib ki, hazırki qanunvericiliyə əsasən yalnız 5 və ya daha çox övladı olan analar 5 il daha tez pensiyaya çıxmaq hüququna malikdirlər. Lakin millət vəkili bu normaların dəyişdirilməsinin zərurliyini vurğulayıb. Onun sözlərinə görə, ölkədə xüsusilə gənc ailələr arasında beşaqlı ailələrə nadir hallarda rast gəlinir. Buna görə də güzəştin əhatə dairəsinin genişləndirilməsi məqsəd uyğundur. Təklif edirəm ki, 3 və ondan çox uşağı olan ailələrin nümayəndələrinə 5 il daha tez pensiyaya çıxmaq istiqamətində qanunvericilikdə dəyişikliklər olsun. Qeyd edək ki, bənzər təcrübə bir sıra ölkələrdə artıq tətbiq olunur. Fransa, Polşa və Macaristanda çoxuşaqlı analara əlavə pensiya imtiyazları və vergi güzəştləri verilir. Rusiya qanunvericiliyində isə 3 və daha çox uşağı olan qadınlar pensiya yaşını azalda bilirlər. Bu cür addım Azərbaycanda Ailə İnstitutunun məhkəmlənməsinə və doğum səviyyəsinin artmasına dəstək verə bilər. Dilbər Vüqar qızı, Bölgə TV.